2023. yılın aprel ayında ise biz Ərazi bütövlüyümüzü tam bərpa etmişdik. Azərbaycan-Ermənistan sərhədinin Laçın istiqamətində sərhəd buraxılış məntəqəsi qurulmuş və o gündən bəri Azərbaycanın ərazi bütövlüyü tam bərpa edilmişdir. Azərbaycan xalqı yaxşı xatırlayır ki, nə qədər dünyada, xüsusilə qərb ölkələrində Ermənistanın arxasında dayanan, onlara daim dəstək göstərən ölkələrdə nə qədər hay-küy qaldırılmışdır. Bizə qarşı əsassız ittihamlar irəli sürülmüşdür. Heç bir ittiham, heç bir təzyiq bizim iradəmizə təsir edə bilmədi. Mən o vaxta demişdim, heç kim bizim iradəmizə təsir edə bilməz. Biz haqq yolundayıq, öz sərhədimizi özümüz nəzarətə götürmüşük və heç kimə imkan vermərik ki, bizim torpağımızda at oynatsın. Bu bizim torpağımızdır, bu torpağın sahibi bizik. Nə lazım biliriksə, onu da edəcəyik. Beynəlxalq hüquq çərçivəsində, o cümlədən beynəlxalq humanitar hüquq çərçivəsində. O da dərs olmadı işğalçılara. O da dərs olmadı onların arxasında dayanan anti-Azərbaycan qüvvələrə. Ona görə sentyabr ayında keçirilmiş antiterror əməliyyatı labüd idi. Və biz bunu keçirdik, onunla da fəxr edirik, qürur hissi keçirdik. Hər bir Azərbaycan vətəndaşı, dünyada yaşayan hər bir Azərbaycanlı haqlı olaraq qürur hissi keçirir.